Nə böyük ürəyim var imiş sənin. Sənsən ürəyimin taqəti ana. Qəm qüssə içində keçdi günlərin, Könlümün, gözümün həsrəti ana. İssi qucağında yer verdin mənə, Nurru baxışından nur verdin mənə, O şirin dilindən dil verdin mənə, Heç nə ilə ölçülməz qiymətin ana. Ana kəlməsindən gəlirəm vəcdə, Ana dərgahıdır Kəbə də, həc də, Peyğəmbərlər sənə ediblər səcdə, Sənsən bu dünyanın ziynəti, ana. Ulusan, gözəlsən, paksan, təmizsən, Canımdan min dəfə mənə əzizsən, Sən hikmət xanısan, ümman, dənizsən, İlahi veribdir qüdrəti, ana. Səfəroğlu düşüb qəm diyarına, Uymadım dünyanın dövlət varına, Qoy durum, döşənim ayaqlarına, Bəlkə mən də görüm cənnəti, ana. Qoy durum, döşənim ayaqlarına, Bəlkə mən də görüm cənnəti, ana. Hamıdan vəfalı, hamıdan kövrək, Anamın o bir cüt gözünə qurban. Ay ana, məlhəmdir mənə sözlərin, Sənin o səsinə, sözünə qurban. Söz gəlib, qoy deyim, elə dəmidir. Ax saçın qəlbimin sarı simidir, Ay ana, üzün də çiçək kimidir, Sənin gül çöhrənə, üzünə qurban. Zaman öz hökmünü nə yaman deyir, Çəkdiyin əzablar qəddini əyir, Ay ana, hara ki ayağın dəyir, Sənin ayağının tozuna qurban. Dilim bircə kəlmə ay bala desə, Yanına qaçaram mən bir nəfəsə. Ürəyin nə zaman qurban istəsə, Vaqif olar sənin özünə qurban. Sənin ayağının tozuna qurban. Bir yerə gedəndə evimizdən sən, ana, sənin yerin nə tez görünər. Bu evin şadlığı, sevinci də sən, sənsiz şən evimiz qəmə bürünər. Varlığın dünyadır mənim üçün, ana, Yoxluğun dünyamın mənasızlığı, Elə cür bağlıyam, ay ana, sənə, Qəbul edəmmirəm anasızlığı. Yolumda sən nələr çəkmisən, Mən də sanma ki soyuğam, Ya qəlbi daşam, Aşkar olmasa da, vallah gizlində xəbərin olmayıb, çox ağlamışam. Məni bu dünyaya bəxş eləyənim, Məni bu həyatda qoruyan mələk, Bəsir,
Kulluğumda durdun sen benim. Daha kulluğunda ben duram gerek. Ele çok istiyorum. Hayatımızdan hiç eski olmasın sesin, hənirin. Tək bir gün olmasan hayatımızda, olar başlangıcı qara günlərin. Əzab əziyyətlə böyüttün məni, qara saçlarını ağa çevirdin. Doğru, dürüstlüğe öğrettin beni, tepeydim. Sen beni dağa çevirdin. Bilsem bir gecenin verer yerini, bütün geceleri oyak kalardım. Senin zahmetinin minde birini, ay ana, qaytarsam xoşbəxt olardım. Sənin zəhmətinin mində birini, ay ana, qaytarsam xoşbəxt olardım.